Əmirxeyir mənim yaşlı adamlar üçün, mənim həmyaşlılarım üçün, məni tanıyan Əmirxeyirlər üçün qan yaddaşıdır. Əmirxeyir tarixin bir abidəsidir. Bütün dünyanı gəzəsən, Əmirxeyir kimi səfası olan, havası, suyu təmiz olan bir ölkə tapmaq mümkün deyil. Mənim uşaqlıqdan yaddaşımda Əmirxeyir bu şəkildə qalıbdır. Əmirxeyrin yaylaqları vardı, meşələri vardı, bulaqları vardı. Elə bizim evin önündə bir qoşa bulaq vardı. Suyunu içirdin, elə birdən zəmzəm suyu içirsin. Taş bulaq vardı. Bulaqlar vardı. Suyunu içirdin, mədən təmizlənirdi, gözəlləşirdin, saflaşırdın. Beyni təmizləyirdi su. Əmirxeyrin cəmaatı da elə o suyun havanın hesabına çox saf cəmaat idi. Əmirxeyrdə yaşayan insanların dilindən heç vaxt yalan çıxmırdı. Əmirxeyr cəmaatı çox səmimi, saf, yaddaşı təmiz, savadlı, səviyyəli, çox mədəniyyətli, mərifətli insanlar idi. Siz təsəvvür edin, Göyçədən aşıqlar əlinə saz götürüb, məclisə çıxmaq istəyəndə gəlib Əmirxeyr ağsaqqallarının xeyir duasını alırdılar. Əmirxeyrin ağsaqqalları yığılırdı, Göyçənin aşıqları çıxış edirdi, söz danışırdı, havaca toxurdular. Ağsaqqallar nə qərar versə, aşıqlar onunla oturub dururdular. Əmirxeyrin ağsaqqal məclisindən keçə bilməyən aşıq sinəsinə saz götürüb heç bir məclisə girməzdi. Əmirxeyr bax belə bir yer idi. Əmirxeyr çox bərəkətli yer idi. Əmirxeyrin qidası, Əmirxeyrin havası, Əmirxeyrin günəşi, kölgəsi, yağışı, qarı çox ləzzətli idi. Yayın ən isti vaxtlarında da ölüm üstündə, ölüm ayağında olan adamlar Əmirxeyrin yaylaqlarından qar arzulayırdı. Mənim özümün doğma nənəm, qız xanım nənəm ölüm ayağında Gödək Silvinin ətəyindən qar istəmişdi. Allah rəhmət eləsin, Məmməd dayım vardı, təxminən 15 yaşım olardı. Ölüm ayağında Gödək Silvidən qar istəmişdi. Qarı ona gətirmişdilər, o da həmən qarın suyunu içib dünyasını dəyişmişdi. Əmirxeyrin mənfi cəhəti yox idi. Allah təbiətin nə gözəl bəxşişi vardı Əmirxeyrə bəxş eləmişdi. Havası, suyu, torpağı, ağaçları, meyvəsi, hər şeyi cənnət kimi idi. Əmirxeyr haqqında insanın zehnində, fikrində mənfi bir şey, danışmağa bir şey qalmazdı. Çünki Əmirxeyr cənnət məkanı idi. Əmirxeyrin cənnət məkanlığı onun bütün o torpaqda yaşayan insanlarına ağıl, zəka, bilik, savad vermişdi. Siz təsəvvür edin, görün Əmirxeyrdən nə qədər alim çıxdı. Nə qədər insanlar yetişdi. Nə qədər zehinli adamlar indi dünyanın hər yerində səs çıxardılar. Bizim Mən həmişə fəxr edirəm, Təhmasiblə, fizik elmlər doktorudur. Təhmasibin adı dünyanın bütün mətbuat xəbərlərindən gəlir. Təhmasib çox böyük alimdir. Rəhmətlik, ondan sonra Qara müəllim Namazov, Əmrullah müəllim. Ondan sonra yetişən bütün alimlərin hamısının zeyni elə bax o şəkildə safdır, o şəkildə səviyyəlidir. Dünya alimlərinin səviyyəsində olan insanlardır. Əmirxeyr yalnız öz təbiətinlə, suyunla, havasından, torpağınla yox, insanlarınla da məşhurdur. Əmirxeyrin adını eşidən hər bir adam lərziyə gəlir və inanmırlar ki, Əmirxeyrdən çıxan adamlar nəsə bir əksik iş görərlər, nəsə bir onların zəif cəhətləri olar, xasiyyətləri pis olar, insanpərvər olmazlar, mədəniyyəti olmaz, belə bir anlayış yoxdur. Əmirxeyr bax yadımda bu şəkildə qalıb. Elə mən də körpə vaxtı çıxmışam Əmirxeyrdən. 16 yaşım tamam olmamışdı. İnstitutə girdim, gəldim Bakıya. Hələ mən
Bakıda təxminən 16 yaşımdan indi 66 yaşım var. 50 ildə heç vaxt Əmir Xeyir yadımdan çıxmayıb. Həftədə ən azı 2 dəfə Əmir Xeyir yuxuma gəlir. Elə o bağlarımız, meşələrimiz, bulaqlarımız, çaylarımız həmişə yadıma düşür. Əmir Xeyir cənnət məkan ölkə idi. Kimdən də soruşsam mənlə şərik olar. Əmir Xeyrin bütün insanların şuurunda Əmir Xeyir cənnət məkan bir yer kimi qaldı. Elə bir Allah oranı ayrıca bir ölkə kimi yaratmışdı. Amma taleyimiz yaxşı gətirmədi. Əmir Xeyirdən aralı düşdük. Əmir Xeyir də çox güman ki, bizdən aralı düşdü. Bir dənə mənim ona çox təəssüf hissindən xatırlayıram, həmişə ki, orada qəbirlərimiz qaldı. Atalarımızın, babalarımızın, əmilərimizin, dayılarımızın, nənələrimizin qəbri qaldı. O qəbirlər də yuxuma girirəmiş. Gecələr yuxuma qəbirlər gəlir. Onlar ahva içindədir. Bizi arzuluyurlar. Mənim yaşım xeyirlidir. Mən bilmirəm ora qayıdacam yoxsa qayıtmayacam. Amma Əmir Xeyir elə bizlə də, yaşlı adamlarla da dünyasını bizlə dəyişirik. Əmir Xeyir bizlə o dünyaya köçəcək. Bəlkə bizim cavanlarımız çox qəhrəman olan, çox əzimkar olan, ora qayıda bilələr, indi düşmənlərə qalib gələlər, gəlməyələr. Allahdan arzulayam ki, bizim nəsil oranı gedə görə, onda nəsil təzələnər. Nəslin qanı təzələnir, ruhu təzələnir, şuuru təzələnir, savadı səviyyəsi təzələnir, mədəniyyəti daha da zənginləşir. Biz yaşadığımızı yaşadıq, görsək də görməsək də yenə deyirəm, Əmir Xeyrin bütün hər şeyi, bütün ona lazım olan, ona uyğun gələn atributlar elə bizlə də canımızda, ürəyimizdə, qəlbimizdə, bizlə də bu dünyanı tərk edəcək. Biz o dünya Əmir Xeyrinlə köçəcəyik, şuurumuzda, qəlbimizdə, başqa bir ölkə məkan olmayacaq. Düzdür. Azərbaycanlıyam, türküm. 50 ildir Bakıda yaşayıram. Mən öləndə Bakını heç vaxt fikirləşə bilmərəm. Anlayışım da yoxdur belə şey. Çünki Bakı düzdür. Bizim millətimizin vətənidir. Yaşamışıq, fəaliyyət göstərmişik. Bir çərovumuz olur, çörək qazanmışıq, vəzifələrdə işləmişik. Amma Bakı mənim xatirimdə qan yandaşı kimi o dünya köçə bilməz. Çünki biz Əmir Xeyir balasıyıq. Biz Əmir Xeyirlə yaşamışıq, Əmir Xeyirlə nəfəs almışıq, Əmir Xeyirlə də o dünyamızı tərk edəcəyik, Əmir Xeyir bizim qəlbimizdə o dünyaya gedəcəkdir. Əmir Xeyir aqsaqqallarını seçilirdi, gözəl aqsaqqallar vardı. Bizim kənddə, Əmir Xeyir kəndində, böyük adam, aqsaqqal adam, körpəni, yaşa dolmuş adamı, həddi buluğa çatmış uşağı, buyuranda öz balası kimi buyururdu. Heç kim aqsaqqalların qabağından iki kəlmə söz qaytara bilməzdi. Çünki biz körpəlikdən belə təhsil almışdıq. Körpəlikdən belə tərbiyələnmişdik. Evdə həmişə atam rəhmətlik deyirdi ki, eşidəm, biləm, qulağıma çata ki, kətdə kimsə səni bir yerə buyuruq-buyuruq, sən getmirsən onda məndən küsmə. Bizdə pis söz danışmaq, nalayıq söz danışmaq, söyüşmək, yalan danışmaq, oğurlamaq yasaq idi. Elə bir heç bizim şuurumuzda belə şeylər yox idi. Biz belə hərəkətlərə yol verə bilməzdik. Çünki Əmir Xeyrin havası suyu bizi belə yetişdirmişdi. Ondan əlavə həm də bütün ailələr, hamısı saf idi. Əmir Xeyrdə pis ailə yox idi. Əmir Xeyrdə pis tərbiyə yox idi. Çünki bütün evlat hamısı bir-birinə yaxın idi, qohum idi. Bir-birinə qardaş kimi, böyük kimi, yaxın kimi hamısı bir-birini elə aparırdı. Biz hamımız ümumi tərbiyə almışdıq. Kəndin ümumi psixologiyası var idi. Kəndin ümumi mədəniyyəti, ümumi təhsili var idi. Amma bir məqsədə qulluq edirdi. Əmir Xeyirdən çıxan gənc, yaşa dolmuş, həddi buluğa çatmış insan, o vaxt ancaq biz Bakıya gəlirdik, Bakıda təhsil alırdıq. Hamının məqsədi məramı oydu ki, biz orta məktəbi yaxşı oxuyub qurtarmalıyıq. Ali məktəbə gələndə, onda Bakıdan başqa ali məktəbimiz yox idi, bir də Gəncəyə bəzi adamlar gedirdi. Biz gəlib burada ali məktəbə imtihan verəndə kəsilməkdən çəkinirdik, qorxurduq. Böyüklərdən, aqsaqqallardan, müəllimlərimizdən, bizim gözəl müəllimlərimiz var idi.
Bizim müəllimlərimiz hələ sinifdə özlərini o qədər tərbiyə aparırdı ki, onların tərbiyəsi, oturuşu, duruşu, danışdığı sözlər, verdiyi savad, verdiyi biliklər hələ mənim 66 yaşında, 15 yaşında təhsil aldığım qədər yaddaşımdadır. Əmirxeyrdə pis müəllim görmədim, pis tərbiyəçi görmədim, pis ana görmədim. Bütün analar bir-birinə yanırdı. Analar hamısı bacı kimi idi. Bizdə xətir, hörmət, insanlıq, səviyyə, mədəniyyət var idi. Axır sözüm odur ki, Əmirxeyr Allahın sevdiyi bir yer idi. Elə bil ki, Allah sevib oranı yaratmışdı. Allah sevib oranı təbiət vermişdi, su vermişdi, meşə vermişdi, ormanlar vermişdi. Hər şeyi Allah seçib vermişdi oranı. Orada əgər eksik bir şey, elə bir şey mənim şuurumda qalmayıb. Bəlkə də mənim şuurum oranı sevdiyindən belədir, amma yox. Kimdən soruşuram, hansı dostdan, hansı tanışdan, oxuduğum insanlardan, tərbiyə aldığım ailələrdən, hamısından soruşuram. Əmirxeyr hamının yaddaşında belə müqəddəs qalıb, çünki Allahın sevdiyi bir məkan olub. Allah bütün ilahi bəşərdə nə müsbət şeylər, nə yaxşı şeylər, nə cənnətə uyğun şeylər varsa Əmirxeyrə bəxş eləmişdir. İnsanlarınla, təbiətinlə, suyunla, havasınla, təhsilinlə, mədəniyyətinlə, elə bizim cibimizdə heç o qədər də güclü pullar da olmuyor. Bizim cəmaat o qədər yüksək səviyyədə də yaşamıyor. Amma Allah öz mənəvi dəyərini hamısını onlara bəxş eləmişdir. Dünyada bundan böyük dəyər, bundan böyük var dövlət. Mən görməmişəm, hesab deləmirəm, elə indi də o fikirdir. Ən kasıb adamını dilləndirirdi, mədəniyyətdən, elmdən, səviyyədən danışırdı. Əmirxeyrdə hələ mən indiyə qədər heç bir məclisdə pul söhbəti görməmişəm. Var dövlət söhbəti eşitməmişəm. Kiminsə evində çoxlu yemək yeyilsin, çoxlu qonaqlı verilsin, çoxlu ziyafətlər verilsin, bu barədə söhbət eşitmək. Hamısı mənəviyyətdən danışır. Balaca bir kənd, o vaxtı 80 ev var idi. Böyük bir dövləti müzakirə edirdi. Onun siyasətinə qiymət verirdi. Onun elmini dəyərləndirirdi. Ona qiymət verirdi. Əmirxeyr belə bir kənd idi. 80 ailənin içindən elə hər ailədən bir alim çıxıb ən azı. Hər ailədən. Bu bir səviyyədir. Mənəviyyət də Allahın nimətidir. İlahi elə pul verməkdənsə mənəviyyət verməyi daha üstündür. Çünki bizdə də həm də türkçülük var idi. Biz başqa milləti sevmirdik. Biz bu başqa millətə yazığımız gəlirdi. Onlara rəhm eləyirdik, yazığımız gəlirdi. Amma özümüzü çox sevirdik, bir-birimizə çox hörmət eləyirdik. Elə uşaqlıq vaxtından mənlə bir yerdə oxuyan uşaqlar hamısı indi də bir-birimizi sevirik, bir-birimizə hörmət eləyirik, bir-birimizə can deyirik. Heç bilmirik ki, bu başqa ailədə böyüyüb, başqa insanların tərbiyəsini alır. Bir-birimizə həmişə qardaş, bacı kim varmış? Və Əmirxeyr mənim xatirimdə bu şəkildə qalır. Bundan artıq mən söz deyəmirəm. Söz demək olar, Əmirxeyr çox böyük sözlərə layiqdir. Mənim bəlkə şuurum, aldığım təhsil Əmirxeyri vəsf eləməyə gücü çatmır. Əmirxeyr böyük bir dünyadır. Balaca kənd olmanı, ərazisi balaca olub, amma Əmirxeyr çox böyük dünyadır. Ona qiymət vermək hər insanın gücü, şuuru, səviyyəsi çatmaz. Mən İNUS-da 65-ci ildə qəbul olmuşum. Onda 16 yaşım tamam olmamışdı. Universitetin kimya fakültəsinə daxil oldum. Oranı da 1972-ci ildə qutardım. Qutaran kimi əskərliyə getdim. Əskərliyi Almaniyada çəkdim. Bir il əskər oldum. Qaydandan sonra getdim kəndimizə. Atam rəhmətliyə dedim ki, ata, sən də biraz o qədər imkanlı adam dövsən, mən gəlim bu kətlərin birində müəllim işləyim. Bəlkə sənə biraz maddi cəhətdən kömək edeyim. Atam mənə dedi ki, oğul, mənə maddi cəhətdən köməyə ehtiyacım yoxdur. Mən istəyirəm ki, sən oxuyasan, savadlı olasan, savadlı insanların cərgəsinə qoşulasın. Mən çox təkid elədim, atam mənə razı olmadı, məni göndərdi Bakıya, təzdənin instruktorundan sonra. Mən gəldim Milli Elmlər Akademiyasında qeyri-üzvi və fizik-kimya institutunun işçi kimi daxil oldum ora. Bir il işləyəndən sonra məni aspiranturaya qəbul elədilər. 4 il aspiranturada təhsil aldım.
4 ildən sonra bir 2 ildə işlərimi yazdım, məqalələr çap elədim. Müxtəlif ölkələrdə konferanslarda çıxış elədim. İtaliyada, Bolqarıstanda, Çexoslovakiyada, Rusiyada, Gürcüstanda. Elmi məqalələrim çıxdı, konferanslarda çıxış elədim. Sonra müdafiə elədim və müdafiəm müvəffəqiyyətlə keçdi. Getdi Moskvada Ali Attestasiya Komissiyasında kimya elmlər namizədi alimlik dərəcəsinə layiq görüldü. Akademiyada xeyli işlər gördüm. Yaxşı da işlərim var idi. Sonradan məni məsləhət oldu ki, Azərbaycan Respublikası Dövlət Şərabçılıq Üzümçülük Komitəsinə işə qəbul eləsinlər. Onda Allah rəhmət eləsin. Köçəli Yunus Qəhrəmanoğlu Rızayev komitənin sədri idi. Mənim də evim ona yaxın idi. İş axtarırdım. Təsadüf edirlər. Gördüm ki, qabağında belə bir yazı var. Dedim, qismət ya qismət, girərəm, bəlkə bir iş olur. Girdim içəri, məni qəbul elədi kadr müdürü. Dedilər ki, səni sədrinlə görüşdürmək, harada işləyirsən, təhsilin nədir, dərəcən var mı, elmi dərəcən, hamısını mən məruzə eləyəndən sonra məni rəhmətlik Yunus Rızayevin yanına apardılar. O da məni tanıdı, kəndimizdən bütün adamları soruşdu. Rəhmətli Cahankini soruşdu, Avul müəllimi soruşdu, mənim Abdülqəni soruşdu, hamısını soruşdu, onlar haqqında Yunus Qəhrəman isə mən məlumat verdim. O mənə dedi ki, məsləhət verdi ki, sən get akademiyadan bura təyinatını al, mən səndən işləmək istəyirəm, sən deyəsən səviyyəli oğlan oxşuyursun. Mən də gəldim, biraz işləyəndən sonra Yunus Rızayev məni şöbə müdürü qoydu. Ondan sonra da biraz xeyli keçəndən sonra Yunus Qərməz rəhmətə getdi. Ondan sonra çox yerlərdə işlədim. Dövlət Plan Komitəsində direktor müavini kimi yer vardı, normativ bürosunda orada işlədim. Ondan sonra biraz keçmiş Nazirlər Kabinetində Təbiəti Mühafizə Komitəsində, Tarixi Abidələrin Mühafizəsi Bərpası Komitəsində idarə rəisi oldum. Ondan sonra yenidən qayıtdım Kənd Təsərrüfatı Nazirliyinin Mərkəzi laboratoriyasına şöbə müdürü kimi gəldim. Biraz keçəndən sonra məni orada artıq laboratoriyanın müdürü qoydular. Mən də o vaxtdan elə Yunus Rzayevin vaxtından belə bir şey fikirləşirdim ki, nətər olasan, Əmir Xeyirdən olasan, cibində alimlik diploma ola, möcüzəli bir iş görməyəsin. Bu həmişə məni narahat edirdi. Məni laboratoriya müdürü qoyduqdan sonra da böyük elmi işlər apardım. Yaxşı da nəticələr aldım. Bir çoxlarına məlumdur. Məsələn, bütün hətta mən sənə deyirəm mübaliğəsiz yer üzündə keyfiyyətinə bərabər olmayan bir kaynak icad elədim. Adını da biz Çalmalı qoyduq. Dağımızın adından Çalmalı adlandırdı. Ondan sonra bizi keçirdilər Elmi Tədqiqat Üzümçülük Şərabçılıq İnstitutunun nəzdinə və mən orada şöbə müdürü oldum. Elə həmən işlərimi davam elətdirdim. Elə bir Allah Əmir Xeyrə verdiyi möcüzədən bu kaynaka da bir möcüzə verdi. Bu kaynak elə bir möcüzə oldu ki, bir neçə xəstəliklərin müalicəsində dərman kimi işlənilə bilən məhlullara yol açdı. Sonra başladım bunun üzərində işləməyə, tərkiblərinə başqa-başqa şeylər vurdum. Çoxlu xəstəliklərdə dərman icad elədim. Ürək damar xəstəliklərində tezyiqi aşağı salan, əsəbləri sakitləşdirən, bir neçə profilaktik müalicələr üçün yararlı olan ürək dərmanı müalicə elədim və ona patent aldım. Ondan sonra böyrək xəstəliklərində daşları əridən, onun adını mən patent kimi verəndə adını Ayğır qoymuşdum. Çünki bizim Çalmalının ətəyində Ayğır bulağı vardı. Ayğır bulağı da nərə çəkirdi, sındırırdı. Qabağına keçəni dağıdırdı, yol açırdı. Mən də bu dərmana Ayvır adı qoydum ama patent idarəsində dedilər ki, bu təbliğat kimi olar. Ada icazə vermirlər ama sadəcə dərmanın özünü siz patent kimi qeydə ala bilərsiniz. Və mən orada böyrək daşını əridən, Çalmalıdan böyrək daşını əridən bir dərman icad elədim. Ona da patent aldım. İşlərimi davam etdirdim. Mədə bağırsaq xəstəliklərində çox böyük nəticə verən, qastritdən tutmuş ta ağır yaraları müalicə edə bilən bir dərman icad etdim.
Ona da patent aldım. Son nəticədə həmin elmişlərin nəticəsi olaraq genişləndirilərək, həmin dərmanın tərkibinə bir çox maddələr əlavə edərək, xərçəng xəstəliklərində səmərəli istifadə ola bilən yalnız profilaktika üçün deyil, müalicə xüsusiyyətli dərman icad elədi. Bir neçə xəstələr ondan şəfa tapdı. Hətta ümidini həyatdan üzən bir neçə xəstə həmin dərmanı qəbul edib, sağaldılar, şiş xəstəlikləri yox oldu, həmin insanlar indiyə qədər də yaşayırlar. Ondan sonra asma xəstəliklərində, yaralarda, dəri xəstəliklərində bir neçə dərmanlar icad etdim və onların hamısı elmi nəticəsi elmi şuralarda müzakirə olundu. Axırda elə elmi nəticələr kimi qeyd alındı və indi də həmin işləri davam etdirirəm. Mən özümü Əmirxeyirdən çıxan çoxlu alimlərin içində heç o qədər də böyük səviyyəli alim hesab etmirəm. Çünki mənim gördüyüm işlər Əmirxeyirin adına o qədər də yaraşmır. Çünki Əmirxeyir daha böyük məfhumdur. Mən Əmirxeyirə layiq hələ bir dərman icad eləməmişəm. Çalışıram ki, elə bir dərman icad edeyim ki, bütün xəstəliklərdə bir dərmanla müalicə eləmək mümkün olsun və onun adını Əmirxeyir qoyum. Bu mənim ən böyük arzularımdan biridir. Bütün alimlərimiz, Əmirxeyirdə fəaliyyət göstərən, Əmirxeyirin təhsilini alıb başqa-başqa təhsil ocaqlarında alimlik dərəcəsi almış insanların hamısını alqışlayıram. Mən inanıram ki, Əmirxeyirdən zəif alim çıxmaz. Amma sadəcə mənim bu gördüyüm işlər hələlik Əmirxeyirin adına o qədər də yaraşmır. Mən gərək daha böyük işlər görüm. Mən gərək daha böyük ixtiralar eləyəm. Mən gərək daha böyük elmi axtarışlara imza atam. Qoy bizim Əmirxeyirdən çıxan alimlərin işləri bütün dünyaya yayılsın, bütün insanlar, bütün yeryüzü bilsin ki, hansısa bir ölkədə Göyçənin böyründə bir Qaraqoyunlu mahalı var. Orada bir kətdə Əmirxeyirdə bax belə insanlar yetişir, belə elmi nailiyyətlər əldə edib, belə elmi dərəcələrə çatıblar. Mən bütün alimlərə, Əmirxeyirdən çıxan bütün alimlərə minnətdarlıq hissi ilə qoşuluram. Onları da arzulurum ki, çox böyük elmi nəticələr əldə eləsin və bizim Əmirxeyir alimlərin səsi böyük dünyadan gəlsin. Axırda bir təklif edirəm ki, bizim alimlər birləşməlidir. Bizim Əmirxeyirdən çıxan bütün ziyalılar birləşməlidir. Heç olmasa, xırda da olsa bir balaca bir cəmiyyət yaratmalıdır. Bir-birindən məlumatı olmalıdır, bir-birindən xəbəri olmalıdır. Bəlkə kiminsə nəsə məlumatı var, ola bilər informasiya vasitələrinə çatdırsın. Bütün alimlər birləşməlidir. Əmirxeyir ziyalıları birləşib bir cəmiyyət yaratmalıdır. Mənim təlifim budur.